Bakıda 500 avtobusda nağdsız ödənişlər tətbiq olunub. 10 müntəzəm marşrut xətti üzrə hərəkətdə olan avtobuslar optimallaşdırılıb. Bu barədə Reala Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev bildirib. Bildiyiniz kimi vətəndaşlarımıza həm keyfiyyət, həm də təhlükəsizlik baxımından müasir standartlara uyğun sərnişin daşıma xidmətinin göstərilməsi daim diqqət mərkəzində olan bir məsələdir və dövlət başçısı tərəfindən də bununla bağlı Bakı Nəqliyyat Agentliyi qarşısında konkret tələblər qoyulmuşdur və bu tələblərin icrası nəticəsində 2019-cu il ərzində ölkəmizə 371 ədəd yeni avtobus alınaraq gətirilmişdir. Avtobusların böyük əksəriyyəti, yəni 3 ədədi dövlət tərəfindən cənab prezidentin müvafiq sərəncamına əsasən alınan avtobuslardır. Eyni zamanda ictimai nəqliyyat infrastrukturunun yenilənməsi istiqamətində də çox mühüm işlər görülmüşdür. 124 ədəd yeni dayanacaq pavilyonu şəhərin müxtəlif yerlərində quraşdırılmışdır. Bu dayanacaq pavilyonları əsasən vətəndaş müraciətləri nəzərə alınaraq quraşdırılmışdır. Eyni zamanda qeyd etmək istəyirəm ki, avtobus parklarının yenilənməsi ilə bağlı işlər görülmüş və il ərzində 8 avtobus parkı yenilənərək istifadəyə verilmişdir. Qeyd edək ki, bu il ərzində 200 avtobus əsaslı təmir olunub, 124 yeni dayanacaq pavilyonu quraşdırılıb.